YouTube'a videolar işləməyə bundan 3 il əvvəl başlamışam və demək olar ki, pandemiya dönəmində yaratdığım ən yaxşı bacarıqlardan biri buydu. Yəni, videolar hazırlamaq, ssenarilər hazırlamaq, daha sonra həmin ssenariləri səsləndirmək və yaxud həmin videoları çəkmək və onları editləmək və təbii ki, həmin videoları YouTube'da paylaşmaq. Və kanalımda gördüyünüz bütün məzmunlara, yəni e-ticaret modellərinə, sosial media reklamlarına və başqa bütün modellərə demək olar ki, YouTube-a məzmun yaratmaq üçün başlamışdım və təbii ki, bir tərəfdən məzmun yaratmaqla, digər tərəfdən də bu cür bacarıqlarımı genişləndirirdim. Yəni sizin gördüyünüz eBay dropshipping təlimi mənim sırf YouTube-a məzmun yaratmaq məqsədi ilə başladığım bir iş idi və təbii ki, həm bu işə başlamaqla, həm də ki YouTube-a məzmun yaratmaqla xeyli irəliləyiş əldə etmiş oldum. Yəni məncə həm bir şey öyrənərək gəlir əldə etmək, həm də ki onları paylaşaraq gəlir əldə etməkdən daha yaxşısı ola bilməz. Ona görə məncə sizin də özünüzə edə biləcəyiniz ən yaxşı yatırımlardan biri YouTube kanalı başlatmaq və videolar işləməkdir. Bu videoda isə bu prosesi sıfırdan necə eləmək olar onlar haqqında danışacağıq. Elə isə daha çox tərzdə videolar görmək üçün kanala abunə olmağı unutmayın. Biz də vaxt itirmədən başlayaq. Hər kəsin təbii ki, önünə necə başlamaq lazımdır sualı çıxır. Burada necə başlamaq lazım olduğunu ən yaxşı siz bilə bilərsiniz. Çünki YouTube-da məzmun yaratmaq və yaxud başqa sosial mediada məzmun yaratmaq sırf hər hansı bir işi etməyə məcbur olduğunuzu göstərmir. Yəni məsələn mən bugün YouTube-da videolar çəkirəmsə, buna məcbur olduğumdan deyil, sadəcə bu işi sevdiyimə görə çəkirəm. Yəni ona görə də siz də YouTube-a məzmun yaradanda hər hansı sevdiyiniz bir şeydən yararlana bilərsiniz. Məsələn, rəsm çəkməyi xoşlayırsınızsa, bunu videolar halına çevirə bilərsiniz və yaxud sosial media ilə maraqlanırsınızsa, e-ticarət ilə maraqlanırsınızsa, bunu videolara çevirib başqa insanlara paylaşa bilərsiniz. Yəni sizin hal-hazırda olduğunuz nöqtədə olmaq istəyən insanlar olacaq və həmin insanlar da məcbur şəkildə o videoları izləməli olacaqlar. Təbii ki, siz nə qədər faydalı və cəlbedici videolar hazırlasaz, o qədər sürətlə kanalınız böyüyəcək və sizə pasiv bir gəlir yaratmış olacaq. İlk növbədə niş seçməkdən başlamaq lazımdır. Yəni hər hansı bir niş üzərində davam etmək eləcə də bütün sosial medialarda daha əlverişlidir. Çünki artıq YouTube və yaxud başqa sosial media sizin bir niş üzərində videolar paylaşdığınızı görərək digər insanlara da sizin videolarınızı önərmiş olur ki, həmin insanlar da heç sizi axtarmasa belə, sadəcə həmin nişə maraqlanan insanlar olur. Məsələn, mənim nişim e-ticarət və biznes olduğuna görə çoxları bu haqda YouTube-da ya da Google-da axtarış edəndə mənim kanalım onun qabağına çıxır. Ya da həmin şəxs ana səhifədə gəzəndə mənim videolarım kəşf et kimi onun önünə çıxır ki, bu şəxs həmin sahə ilə maraqlı olduğuna görə mənim də kanalım sırf həmin tərzdə videolar paylaşdığına görə YouTube bizi onlara önərmiş olur. Beləcə niş seçib onunla davam etmək təbii ki ən yaxşı üsullardan biridir, amma istəsəz nəinki bir niş üzərində, hətta fərqli kateqoriyalar üzərində video paylaşa bilərsiniz. Önəmli olan ilk növbədə başlayanda insanlara faydalı ola biləcək məlumatları yükləməkdir, çünki insanlar sizi faydalı olduğuna görə izləyəcəklər və yaxud məlumat əldə edə biləcəklərinə görə baxacaqlar sizin videolarınıza. Əgər yeni başlayanda yayın videoları, oyun videoları kimi tərzdə videolar çəkirsinizsə və yaxud maraqlı videoları axtarırsınızsa, onu unutmayın ki, siz tanınmış bir şəxs deyilsiniz və heç kim tanınmadığı şəxsin həyatı barəsində və yaxud oynadığı oyun barəsində ya da ümumilikdə vlog kimi bir gününüzə keçirdiyi barəsində videoya baxmaq istəmir. Ona görə də əvvəlcə ilk başlayanda həmişə insanlara faydalı ola biləcək, məlumat verə biləcək videoları hazırlamaq lazımdır. Və bu videoları paylaşdıqdan sonra, yəni sizinlə maraqlı bir çıxışda toplandıqdan sonra da artıq həyatınız barəsində əyləncəli tərzdə, istədiyiniz tərzdə videolar paylaşa bilərsiniz. Çünki onlar üçün həm sizin paylaşdığınız videolar, həm də sizin həyatınız və əlaqələriniz maraqlı olacaq. Niş seçəndə dediyim kimi istədiyiniz qədər rahat ola bilərsiniz. Sizə ən uyğun, ən rahat niş hansıdırsa, yəni ən rahat növ hansıdırsa ki, həmin növdə video hazırlayanda sıxılmayasınız və bezməyəsiniz və bu nişi seçməyiniz daha faydalıdır. Məsələn, mənim üçün bu şəxsi inkişaf, biznes, e-ticarət, sosial media, reklamlar və bu tərz videolardır ki, mən həm bu tərz videoları çəkərək öyrənmiş oluram, həm də ki, bu mənim sevdiyim bir iş olduğuna görə bunları çəkəndə, paylaşanda sıxılmıram. Ona görə də sizə də bu tərzdə bir niş tapmağınızı önərirəm və tapdıqdan sonra təbii ki, edəcəyimiz növbəti şey həmin tərzdə bir kanal yaratmaqdır. Kanal yaradanda ilk növbədə öz adınızı yaratsanız daha yaxşı olar, çünki irəlidə kanalınız tanınanda sizin adınız da tanınmış olacaq, yəni sizin özünüz də tanınmış olacaqsınız və ona görə də insanlar sizi rahatlıqla tapa biləcəklər, tanıyacaqlar və buna görə də ilk növbədə öz adınızda olan kanalla başlamaq lazımdır. Əgər öz adınızda olmasını istəmirsinizsə, istəsəz birbaşa hər hansı bir niş ad seçərək, məsələn, mənim mövzum e-ticarət isə e-ticarət kanalı seçərək ya da e-ticarət Azərbaycan kanalı adı yaradaraq müəyyən bir kanal
kanal yarada bilərəm və həmin kanal daxilində videolarımı paylaşa bilərəm. Amma unutmayın ki, müəyyən bir ad seçdikdə məcbursunuz ki, həmin ad daxilində videolar paylaşasınız və irəlidə əgər dediyim kimi maraqlı, əyləncəli videolar paylaşmaq istəyirsinizsə, yenə kanalın adını dəyişməlisiniz və yaxud kanalını öz adınıza adlandırmalısınız. Məsələn, mənim kanalımın adı Gülbaba Mahmudovdur və mən burada istədiyim tərzdə videolar paylaşa bilərəm. Ona görə də buna fikir verin ki, kanalınızın adını seçməyiniz sizin edəcəyiniz şeyləri də qısıtlamış olur və mənim tövsiyəm İlk növbədə başlayanda öz adınızdan başlamaqdır. Nə qədər insanlar sizi tanımamış olsa da, təbii ki, videoların sayəsində sizi tanıyacaqlar. Növbəti məsələ video fikirlərini tapmaqdır. Təbii ki, bu insanların ən çox tıxandığı nöqtə ola bilər. Çünki kanal açdıq, niş seçdik, indi isə video fikirləri tapmaq lazımdır və video hazırlamaq lazımdır. Bunu necə eləyəcəyi haqqında düşünürlər. İlk növbədə video fikirləri tapmaq üçün təbii ki, süni zəkə vasitələrindən istifadə edə bilərsiniz. Buna ChatGPT-ə aid ola bilər və yaxud başqa süni zəkə proqramlara aid ola bilər. İstəsəz Google-da ilə araşdırma edərək də fikirlər tapa bilərsiniz. Buna bir çox blog yazıları var bu haqda. Və yaxud başqa kanallara baxaraq həmin kanallardan öyrənə bilərsiniz. Məsələn, Türkiyə kanallarından və yaxud İngilis kanallarından, hətta Azərbaycan daxili kanallardan baxıb, onlara uyğun məzmunlar taparaq, yəni sizin işinizə uyğun məzmunlar taparaq, həmin məzmunlarda videolar hazırlaya bilərsiniz. Videoları hazırladıqdan sonra videoları çəkmək məsələsi gəlir. Təbii ki, burada bəzi insanlar deyir ki, mənim peşəkar kameram yoxdur və yaxud mənim o qədər yaxşı seçən bir telefonum yoxdur və bu tərzdə fikirlər ola bilər. Amma videoları seçəndə sırf öz telefonunuzu istifadə edə bilərsiniz. Çünki indiki dövrdə smartfonların kameraları çox yaxşı inkişaf elədiyinə görə elə onları istifadə edərək üstəlik edit proqramları ilə videoları keyfiyyətli hala gətirmək mümkündür. Təbii ki, daha keyfiyyətli video çəkmək üçün işıqlandırmaya, video kalitəsinə və yaxud editləməyə önəm verməlisiniz. Amma yeni başlayanda bunu heç kim sizdən istəmir. Yeni başlayanda edəcəyiniz tək şey məzmuna fokuslanmaqdır. Yəni məzmun yaxşı olduqdan sonra irəliləyən dönəmlərdə təbii ki, videonun keyfiyyətini yüksəldə bilərsiniz. Videoları editləmə məsələsində isə əgər bacarığınız varsa videoları özünüz editləyə bilərsiniz və yaxud başqa birindən yardım ala bilərsiniz. Təbii ki, yeni başladığımıza görə kimsəyə pul verib videomuzu editləməyini istəməyəcəyik. Ona görə də yeni başlayanda elə özünüz video editləməyiniz daha yaxşıdır. Məsələn, video editləmək üçün elə ən yaxşı istifadə olanlardan və ən sürətlərdən biri olan CapCut-dan istifadə edə bilərsiniz ki, bunun həm desktop versiyası, yəni kompüter versiyası var, həm də mobil versiyası var. Hər ikisindən istifadə etmək mümkündür. Videolarımızı hazırladıqdan sonra isə təbii ki, videoları yükləməyə məsələ gələcək. Burada da önəmli şeylərdən biri videoların qapaq rəsmidir. Burada clickbait eləyin demirəm, yəni qapağa çox fərqli bir şey, videonun içinə çox fərqli bir şey qoyun demirəm. Sadəcə biraz daha emosiyalardan istifadə edərək qapaq şəklini yaxşılaşdırmaq lazımdır. Və videoları paylaşdıqdan sonra da təbii ki, növbəti işimiz videoların statistikalarını yoxlamaq və önümüzdə edəcəklərinizi görməkdir. Unutmayın ki, bu işdə ümumiyyətlə bütün sosial media işlərində ən önəmli şey davamlılıqdır. Yəni davamlılıq olmasa, bu gün video yüklədim, bir də bir aydan sonra video yükləyəcəm şəkildə olacaqsa, siz uğur əldə edə bilməyəcəksiniz. Ümumiyyətlə hər bir sosial media platformasında davamlılıq önəmli olduğuna görə burada da həftədə azı 2 dənə video yükləməyə çalışın minimum və əgər bacarırsınızsa həftədə 3 video və yaxud 4 video yükləyə bilərsiniz. Bu arada videolarınızı yükləyəndə vidIQ-dən də istifadə edə bilərsiniz ki, bu da pullu bir proqramda əslində, amma pulsuz versiyası da mövcuddur ki, həmin pulsuz versiya bizə ilk başda video yükləmək üçün yetərlidir. Yəni videonun statistikalarını, teqlərini, açar sözlərini və s. şeyləri araşdırmağa imkan verir. Üstəlik, açar söz araşdıranda Keyword2.io-dan istifadə edə bilərsiniz və yaxud Google Trends-dən istifadə edə bilərsiniz ki, burada da açar sözləri yazaraq həmin açar sözlər nə qədər çox axtarılır, nə qədər çox tələbat var, bunları görmək mümkündür. Təbii ki, bu çox geniş mövzu olduğuna görə burada çoxlu xırda detallar var, amma ən azından başlamasanız bu detalların heç birini öyrənə bilməyəcəksiniz. Yəni, birinci videonuz problemli ola bilər, ikinci videomuz bərbad ola bilər, hətta 5-ci, 10-cu, 15-ci videonuz o qədər keyfiyyətli olmaya bilər. Amma 100-200-cü videolara gəlib satmaq üçün unutmayın ki, bunların hamısından başlamaq lazımdır. Yəni, bu mərhələləri keçməsəz, bu təcrübələri yaşamasaz, keyfiyyətli işlər ortaya qoyma imkanınız yoxdur. Ona görə də ertələmə hissini bir kənara qoyun və əgər başlamaq istəyirsinizsə, eləyinizə başlayın.